Salam, hər vaxtınız xeyir. Bugünkü dərsimiz kvadrat tənliyə gətirilən tənliklərin davamıdır. Nömrə 5-də qalmışdıq. Deməli, burda baxıram ki, x + 3 hər içində var. Ona görə də bunu t ilə əvəz eləyirəmsə, olur t-nin kvadratı çıxılsın 5 + 6 = 0. Burdan d-ni tapsam, d = 25 - 24 = 1 eləyir. Sonra t1-i tapıram. t1 = 5 - 1 bölünsün 2 4-ü 4-ü 2-yə böləndə eləyir 2. T2 də bərabərdir. 5 + 1 bölünsün 2 6-nı 2-yə böləndə eləyir 3. İndi bu qiymətləri aparıb əvəzləmədə yerə yazıram. Deməli x + 3 bərabər olmalıdır 2-yə. Bir dəfə də x + 3 bərabər olmalıdır üçü. Bu tənliyi həll eləsəm x bərabərdir -1 tapıram. Bu bir tənliyi həll eləsəm də x bərabərdir 0 tapıram. Deməli tənliyin kökləri -1 və 0 ədədləridir. İkincisini həll eləsəm. Burada yenə 1 - 2x bərabərdir t əvəzləməsi eləyirəmsə tənlik olur t kvadratı - 2t - 8 bərabərdir 0 şəklində. Burdan d-ni tapsam 4 8 dəfədə 4-ün 32. Toplu yanda deyilir 36. T1 bərabərdir əşxərlə götürüm. 2-ci əmsalımız, yəni 2 çıxılsın, 6 bölünsün 2. Bu da deyilir -4. -4-ü də 2-yə böləndə deyir -2. T2 də bərabərdir 2 + 6 bölünsün 2. 8 8-i 2-yə böləndə 4. Əvəzləmədə papyerə yazıram 1 - 2x = olmalıdı -2-yə. Bir dəfədə 1 - 2x = olmalıdı 4-ə. Burdan 2x = -2-ni tərkəçirəndə eləyir 3. x də bərabərdir 3-ü də 2-yə e, böləndə eləyir 1.5 buradan 2x = 4-ü keçirəndə 1-4 olur Mənfi -3 x də bərabərdir -1.5-ə. Bu oldu ikinci tənliyimizə nəql. Üçüncüdə 5x + 4 eyni olduğuna görə burada t-yəvəzləməsi eləyirəm. Olur t-nin kvadratı + 8t - 9 = 0 şəklində. Burdan t-ni tapsam 8-in kvadratı 64 + 9 dəfədə 4-ün 36 eləyir. Bu da eləyir 100. T1 = -8 + 10 / 2. 2 eləyir. 2-ndə 2-yə böləndə 1. T2 də bərabərdir -8 - 10 / 2. Bu da eləyir -9. Əvəzləmədə yerinə yazıram. 5x e gel, 4 bərabər olmalıdır 1 e. ya da ki 5x e gel, 4 bərabər olmalıdır mənfi 9-a. E. Buradan 5x e bərabərdir Menfi 3-ə, e, x də bərabərdir 3 bölünsün 5. O da eləyir 0 tam Bu taraftan 5x e bərabərdir bu çəkəndə mənfi olur menfi 13 e, x de bərabərdir Menfi 13-ü bölməliyəm 5-ə. E. Bu menfi 2 tam on eləyir 30-da 5, 6-da və -2.6. Bu oldu üçüncüsü. 4-cü yerə də baxsaq 10 x^3-ü t ilə əvəz eləyirəmsə tənliyimiz olur t kvadratı çıxılsın 12t çıxılsın 45 = 0 şərsində. Burdan d-ni tapsam 12-nin kvadratı üstəgəl 4 vurulsun 45 eləyir bu da eləyir 144 + 180 hamısı bir yerdə 324 T1 bərabərdir ətçi ilə götürüm ikinci əmsal yəni 12 324-dən də kök çıxır 18 + 18 bölünsün 2 30-u 2-yə böləndə eləyir 15 T2 də bərabərdir 12 - 18 bölünsün 2 bu da eləyir -6 -6-nı da 2-yə böləndə eləyir -3 tapdığım qiymətlərə əvəzləmədə yerinə yazıram. Deməli 10x + 3 bərabər olmalı idi 15-ə. Bir dənə də 10x + 3 bərabər olmalı idi -3-ə. Burdan 10x bərabərdir 12-yə, x də bərabərdir 1.2-yə. Bu birində 10x bərabərdir -6-ya, x də bərabərdir -0.6-ya. Bu da oldu. 4-cü tapşırıq. Növbəti tapşırıq 6-cı. 6-cı tapşırıqda yenə nömrə 6. Əvəzləmə ilə işləyəsiyəm. Deməli 2x + 3-ü əvəz eləyirəm t ilə. Tənliyim olur t kvadratı çıxılsın. Ha, burada bir dəfə vuruqlara ayıraq sonra bir dəqiqə. Deməli 3x 2x + 3-ü yazıram kvadratı çıxılsın. Bunların içindən ortaq vuruq çıxardıram. Deməli neçənə? 4-ü. 4-ü çıxardığımda mötərizənin içində qalır 2x x^3, yəni -4-ü çıxartmışam. Bu 5-i də keçirəm bu tərəfə. -5 = 0 olur. Bu formada yazandan sonra 2x^3-ü t ilə əvəz eləyə bilərəm. Burda oldu t-nin kvadratı - 4t - 5 = 0. Buradan D-ni tapsam 16 + 20 eləyir 36. t1 = 4 əksəriylə götürülmüşüm. -4-sə burda müsbət dökü sürürəm 4 + 6 bölünsün 2 iki, 12-yə böləndə eləyir 5. T2 də bərabərdir 4 - 6 bölünsün 2 mənfi eləyir, bu da eləyir -1. İndi ifadənamədə yerinə yazaq. 2x + 3 = 5-ə və ya xoddakı 2x + 3 = -1-ə. Bu birinci tənliyi həll eləsəm 2x = bu keçir bu tərəfə olur 2. x də bərabərdir 1. ikinci tane de yerler 2x beraberdir. Demeli bu şey için 4 olur. x de beraberdir. Mənfi 2. 6'nın birinci İndi altının ikincisinə baxaq. Yenə də vuruqları ayırıq. Əvvəlcə sonra bayaq biraz tələsdim. x - 2-nin kvadratını yazıb bu içindən də 6-nı, yəni müsbət 6 ortaq vuruq çıxardım da yenə x - 2 qalır. Mənfi -5 də bu tərcihləndə olur cəl, +5 = 0. Artıq x - 2 = t əvəzləməsi eləyə bilərəm. T-nin kvadratı + 6t + 5 = 0 yazıram. D = 6-nın kvadratı 36 - 4 * 5 = 20. Budu eləyir 16. 16-dan da kök çıxır 4. T1-i tapsam, T1 = -6 - 16-dan 4 çıxır / 2 = -10. -10-u 2-yə böləndə eləyir -5. T2 də bərabərdir -6 / 4 / 2 kəlir, -2 eləyir. Bunu da 2-yə böləndə -1. Əvəzənmədə yerinə yazıram x - 1 = -5-ə

5x - 1 kvadratı. Bu içindən də -2-ni çıxardıramsa, yenə də mötərizədə qalır 5x - 1. 8-i də keçirəm çıxılsın 8 = 0. Burada mən 5x - 1 = t əvəzləməsi eliyərək tənliyəliyəm. Deməli olur t-nin kvadratı - 2t - 8 = 0. D = 4 + 8 dəfə də 4-ün 32 elədir 36 t1-i tapanda 2-6 bölünsün 2 -4-ə də böləndə -2 t2 də bərabərdir 2^6 bölünsün 2 8-dir 2-yə böləndə elə 4. İndi burada yerinə qoysam 5x-1 = -2-yə bir dəfə də 5x-1 = olmalıdı 4-ə. Tənliyi həlləsəm buradan 5x bərabərdir -2 bir də keçib tərəf olur. Müsbət 1 içə bir də eləyir -1. X də bərabərdir -1 bölünsün 5. İkinci də 5x bərabərdir 5-ə x də bərabərdir 1-ə. Bu da oldu üçüncüsü. 4-cü də yenə eyni qaydığı ilədir. Deməli 4x üstə 3-ün kvadratını yazıram bu içindən də -3 çıxardım. -3-ü çıxardanda yenə mötərizədə 4x + 3 qalır. = 0. Deməli 4x + 3-ü t ilə əvəz eləsəm tənliyim olar t kvadratı - 3t bir dəqiqə burada = 0 bir deyil. Bir dənə çıx 40 var. = 40-dır. -40 olur. = 0. Burdan d-ni tapsam 9 üstə 4 dəfə də 4-ün 160. 2 bir də eləyir 169. T1 bərabərdir 3 - 13 / 2. -12-yə böləndə -5 eləyir. T2 də bərabərdir 3 üstə 13 / 2 16 eləyir. 16-nı 2-yə böləndə eləyir cavab 8. İndi -5 və 8-i əvəzləmədə yerinə qoyuram. 4x + 3 bərabər olmalıdı - -5-ə bir dəfə də 4x + 3 = olmalıdı 8-ə. Buradan 4x = -8, x də bərabərdir -2. Bu birində 4x = 8-dən 3 çıxanda qalır 5, x də bərabərdir 5/4. Bu də elə 1.25. Növbəti tapşırığımız 7-ci. 7-ci də də eyni prinsiplə işlənilir. Biraz burada kök altı evdə modul funksiyaları var. Deməli, nömrə 7-nin birincisi. Birincisində deməli baxın. Kök altında x - 1-i ümumiyyətlə bütövlükdə t ilə əvəz eləyirəm. Onda tənliyim olur 2t-nin kvadratı çıxılsın, - 5t - 3 = 0 şəklində. D-ni tapsam burdan, D = 25 - Burda çıx olduğuna görə üstə gəlir. 8 8 də 3-ə vuran da 24, ikisi bir yerdə eləyir 49. T1 bərabərdir. x yarılı ilə götürülmüş ikinci əmsalımız, yəni 5. çıxılsın 7/2, 2 indi 2-yə vuran da eləyir 4. 5-dən 7 çıxanda qalır mənfi. mənfi -2/4, bu da ixtisar gedir, qalır -1/2. T2 də bərabərdir 5 + 7 / 4. 12-ni də 4-ə böləndə eləyir 3. İndi əvəzləmədə yerinə yazaq. Kök altında x - 1 = -1/2-ə, bir dəfə də kök altında x - 1 = 3-ə. 1-ci tənliyi həll eləsəm, burdan alıram ki, kök altında x = 1 - 1/2, bu da eləyir 1/2. Kök altındakı x-in 1/2 olması üçün x mütləq nəçə olmalı idi? 1/4 olmalıdı ki burdan kök çıxsın. Öbri tənliyi həll eləsəm 2 kök altında x bərabərdir. Bu mənfi 1 keçirib tərif olur müsbət 4. x də bərabərdir 10. 6 olmalıdı ki kökdən 4 çıxsın. İkincisində İkincisində kök altında x + 1-i t ilə əvəz eləyirəm. T ilə əvəz eləyəndə olur 3t-nin kvadratı + 13t + 4 = 0. Burada diskriminantı tapsam 13-ün kvadratı - 4 * 3 * 4 = 169. Budu deyilik 12 * 4 = 48. 169 - 48 çıxanda qalır 121. t1 = -13 121-dən kök çıxır üstəgəl 11 bölünsün 2-nin üçə vuranda 6. Belədir. -2/6 bunlar da ixtisar gedir. 1 bölünsün 3 qalır. T2 də bərabərdir Mənfi -13 üstəcəl yazmışam çıxılsın 11 bölünsün 6 -24 də 6-da böləndə eləyir -4. Əvəz edəndə yerinə qoyuram. Kök altında x üstəcəl 1 bərabər olmalıdı -1/3-ə. Bir dəfə də kök altında x üstəcəl 1 bərabər olmalıdı -4-ə. Bu tənliyi həll etsəm kök altında x bərabərdir - Deməli 1 tam 1/3 eləyir. Bunu da mən deməli çevirsəm -1/3 elədiyinə görə burada. Sizin də cavab bir yerdə eləyir, mənfi 1/3 4 eləyir. -1/3 elədiyinə görə bunu yazıram x daxildir boş çoxluq. Yəni kök altından x ifadənin qiyməti mənfi olur. İndi ikinciyə baxsam Yenə də ikinci də deyil olur. Kök alt x bərabərdir mənfi 1 bütöv kəçir olur -5. Yenə də x daxildir boş çoxluq. Üçüncüsünə baxsaq. Üçüncüsündə. Modulda x - 2-ni t ilə əvəz eləyirəmsə olur t-nin kvadratı çıxılsın bərabərdir yazıb burada. Hı, çıxılsın 2 t üstdə 3 bir dəqiqə burdur. Burda bərabərdir bu 3d bu tənliyi keçəndə -3 o, -3 bərabərdir 0 şəklində. Bu d-ni tapsam burdan 4 + 12 = 16, t1 = 2 - 4 / 2 = -2, -2-nin 2-ni böləndə -1, t2 də bərabərdir 2 + 4 / 2 6-dır 2-yə böləndə cavab verir 3. İndi yerinə qoysam, kök alın, modulda x - 2 bərabərdir bir dəfə -1-ə, bir dəfə də modul x - 2 bərabər olmalıdır 3-ə. Burda modul x-i yazıram, bərabərdir 2-dən 1 çıxanda 1 elisə x bərabərdir + -1. Burdan da modul x bərabərdir 2 bu təbii keçir olur 5. 5 olmaxdan ötürü x bərabərdir müsbət mənfi 5 olmalıdır ki, deməli moduldan 5 çıxsın. 4-cü tənlikdə x + 1-i t ilə əvəz eləyirəmsə tənliyim olur 4t - 5 4t² - 5t + 6 = 0 şəklində. Burda deməli d-ni tapsam 25 - 24 olur. Bir dəqiqə burada 4 də var. 25 - 4 4-ü vuranda 16, 16-ya da vuranda 96. 25-dən 96 çıxanda mənfi olduğuna görə x daxildir boş çoxluq. Yəni bu həlli yoxdur. 5-inciyə baxıram. 5-incidə deməli 2 - kök mm, moduldə x-i bərabər əvəz eləyirəm t ilə. Olur tənliyim t kvadratı - 2t - 8 = 0 şəklində burda d-ni tapsam 4 səs dəvədə 4-ün 32 toplayanda eləyir 36 t1 bərabərdir əksəri götürmü ikinci həmsal 2 çıxılsın 6 bölünsün 2 -4-ü 2-yə böləndə eləyir -2 t2 də bərabərdir 2 üstə gəl, 6 bölünsün 2 8 8-i 2-yə böləndə eləyir 4 bu yazdıklarımı əvəzləmədə yerinə yazıram deməli

mənfi qiymət almağa dəyən sözü, yəni moduldan mənfi çıxmır heç vaxt, ona görə də x daxildir, boş. Çoxluq, deməli bizim həllimiz oldu yalnız müsbət mənfi 4 ədədliər. Və axırıncısı. 6-ncısı. x kvadratı, biri, kvadratı + 1-i bərabərdi t-nə əvaz eləyirəm. Olur. t-nin kvadratı + 2t - 8 = 0 şəklində. Buradan D-ni tapsam, D = 2-nin kvadratı 4 + 8 dəfə də 4-ün 32 eləyir, bu da eləyir 36. T1 = əks şəkildə götürüm. İkinci həmsal -2 - 6 / 2. Mən 8-i 2-yə böləndə eləyir -4. İkincisini tapsam -8 / 2. Mənfi -4. T2 də bərabərdir -2 + 6 bölünsün 2. 4 4-ü 2-yə böləndə eləyir 2. İndi apar tənlikdə yerinə yazıram. x² + 1 = -4-ə. x² = -5-ə. x də daxildir boş çoxluq. Yəni heç bir ədədin kvadratı mənfi eləmir. x² + 1 = olmalıdı 2-yə. Burdan alıram ki, x² özü bərabər olmalıdı 1-ə. x də bərabərdir müsbət, mənfi 1. Deməli bu da oldu axırıncı tənliyimizin kök. Hələlik bu qədər, dərsin davamında görüşəy inşallah. Sağ olun.